Kərbəla şəhidləri 4-cü hissə. Əbu Sümamə Saidi Əhl-i Beytin sədaqətli tərəfdarlarından olan və daim haqq cəbhəsində vuruşan Əbu Sümamə Həmdan qəbiləsindən idi və Kufədə yaşayırdı. O, Süleyman İbni Surədin mənzilində toplanaraq İmam Hüseyn əleyhissalamı məktublar vasitəsilə Kufəyə dəvət edənlərdən idi və Müslim İbni Əqil ona silah almaq vəzifəsini tapşırmışdı. Kufəlilər Müslimə xəyanət etdikdə, Əbu Sümamə gizlənmək məcburiyyətində qalır və təqib olunmasına baxmayaraq, Nafi İbni Hilalla birgə Kufəni tərk edərək özünü Kərbəlaya çatdıra bilir. Aşura günündə Əbu Sümamə zöhr namazının vaxtının çatdığını İmam Hüseyn əleyhissalama xəbər verir və İmam ona belə cavab verir. Namazı xatırlatdın, Allah səni onu layiqincə zikr edənlərdən etsin. Şəhidlər sərvərinə qarşı xüsusi rəğbəti olan Əbu Sümamə müxtəlif yerlərdə imamını mühafizə etmiş, düşmən qoşunundan gələn qasidlərin qabağını kəsərək, İmam Hüseyn əleyhissalamla görüşməzdən əvvəl onlardan qılınclarını verməyi tələb etmişdir. Son nəfəsinə dək vuruşaraq, azğın əmsi oğlu tərəfindən şəhid edilən Əbu Sümamə, nahiyə ziyarətnaməsində İmam Mehdi əleyhissalam tərəfindən salamla yad edilmək şərəfinə də nail olur. Salam olsun Əbu Sümamə Ömər İbni Abdullah Əs-Saidiyyə.